لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Ölkənin mədəniyyət işçisi olan qadınlarının nümayəndələri ilə görüşdə çıxışdan. 27 yanvar 1985-ci il. Keyhan qəzidi. Şəhid analarının və həyat yoldaşlarının mücahidliyi. Cəbhəyə gedib şəhid olan bu gəncin təkcə özü mücahidlik eləmədi. Ata olan sizlər də mücahidlik etdiniz və o getdi. Ana olan sizlər də mücahidlik etdiniz və o getdi. Bir gəncin təhlükə zonasına sarı getməsi təkcə onun mücahidliyi deyil. Onun getməsi ilə atası da mücahidlik eləyir. Onun anası da onun getməsi ilə mücahidlik eləyir. Onun həyat yoldaşı da mücahidlik eləyir. Onun övladları da mücahidlik eləyirlər. Onu sevən hər bir kəs mücahidlik eləyir. Təəccüblüdür ki, bu mücahidliklər bitmir. Onun özü cəbhəyə gedir, bir müddət müqavimət göstərir və şəhid olur. Onun mücahidliyi bitir. Amma bu ananın, atanın mücahidliyi davam edir. Onların dözümü cihaddır. Bu övladların cihadı davam edir. Gənc həyat yoldaşının cihadı davam edir. Bunlar dözürlər, şikayət eləmirlər. Bunlar Allahın hesabına yazırlar. Bunlar bu qanı özlərinə fəxr sayırlar. Bunlar öz dözümləri və şükürləri ilə mücahidlik ruhiyyəsini digər insanların arasında davam etdirirlər. Bunlar digərlərini cihada həvəsləndirirlər. Bunlar möhkəmliklərindən xəbər verən sözlərlə bir xalqın başucalığına səbəb olurlar. Bunlar səbəb olurlar ki, ölkə və xalq dünya düşüncələri meydanında bir örnək formasına düşsün. İran xalqı belədir. Bunlar mücahidlik eləyirlər. Əgər şəhidlərin ataları, anaları və həyat yoldaşları dözümsüzlük göstərib şikayət etsələr, minnət qoysalar, ahnalə etsəydilər, məyər bu xalqın siması bu qədər parlaq olardı. Silahlı qüvvələrin və quruculuq cihadının əzəmətli şəhid ailələri ilə görüşdə çıxışdan. 28 sentyabr 1998-ci il. Keyhan qəzidi. Şəhidin qanını qoruyan və bayrağını ucaldan. Siz əzizlər, əziz şəhid ailələri, ataları, anaları, həyat yoldaşları, övladları və digər qohumları. Özünüz üçün bu fəxri qoruyun. Siz şəhidin qanının qoruyucusu, yolunun davamçısı və bayrağını saxlayan olun. Bu, Allah yolunun, Allahın dininin bayrağı, ilahi və islami dəyərlərin qorunmasıdır.